Hamıya salamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere günübirç prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Qoç. Uzun müddət düşündüyünüz ideyaları həyata keçirmek için yaxşı gündür. Ola bilsin ki, onlar dərhal başkaları tərəfindən bəyənilməyəcək və dəstək almayacaklar, amma çox tez herkes sizin çox maraqlı və perspektivli bir şey hazırladığınızı başa düşəcək. Bundan əlavə gün sənədlərlə işləmək, təşkilati məsələlərin həlli üçün əlverişli olacaq, çətin gündür. Qeyri-müəyyənlik, cəhdlərin ziddiyyəti və istəklərin qarışıqlığı yarana bilər. Ani istəkləri unudun, perspektivləri düşünün. Seçimin çətinliyi yeni istiqamətdə hərəkətə başlamağınıza rəvac verəcək mühüm addımı atmağa mani olmamalıdır. İşlər bugün nəzarət altındadır. Dünənki səpələnmiş vəziyyətdən çıxa biləcəksiniz. İşdəki səbriniz işinizdə öz əksini tapacaqdır. Budgerigar səyahət planlaşdıra bilər. Şəxsi münasibətlər baxımından bu asan gün deyil. Yaxın insanlar həmişə hərəkətlərinizin motivlərini başa düşməyəcəklər, buna görə gərgin anlar mümkündür. Bununla belə münaqişədən qaçmaq və hər şey haqqında sakit danışmaq mümkün olacaq. Buğa. Gün iş haqqında danışmaq üçün əlverişlidir. Həmkarlar sizi mükəmməl başa düşəcək, həm rəhbərliklə, həm də tərəfdaşlarınız kimi görmək istədiyiniz insanlarla tez bir zamanda ümumi dil tapacaqsınız. Uğurlu əməliyyatlar, eləcə də planlaşdırılmamış pul daxil olmaları mümkündür. Mürəkkəb situasiyalarda münasibətlərin aydınlaşdırılması prosesini uzatmayın. Fəaliyyət yönünü sürətlə dəyişin. Perspektivlər dumanlı olsa da, qarşılıqlı fəaliyyət hələlik alınmasa da, güzəştə getməyi bacarın. Səhvləri aradan qaldırmağa vaxt olacaq. İndi əsas məsələ gərginliyi aradan qaldırmaq və kompromisli həll variantını tapmaqdır. Bugün darıxdırıcı və bədbəxt hiss edə bilərsiniz. Ev həyatınızın harmoniyasına təsir edə biləcək əhval dəyişikliklərinin qurbanı ola bilərsiniz. İş yerində təkəbbürün qarşısını almaq tövsiyə olunur. Yaxınlarınızla anlaşmaq bir qədər çətin olacaq, kiçik fikir ayrılıqları ehtimalı var, ancaq hər şey tez həll olunacaq, axşama qədər münasibətlərdə harmoniya bərpa olunacaq. Gün əvvəllər başlayan işləri başa çatdırmaq üçün münasibdir. Axşam saatlarında çox sevinəcəksiniz, planlaşdırılmamış səfərlər və görüşlər mümkündür. Əkizlər. Gün təhsil üçün mürəkkəb işlər və ciddi məsələlərin həlli üçün əlverişli olacaq. Tələsməyəcəksiniz, xırda detallara fikir verəcəksiniz, xırda səhvlərə belə yol verməyəcəksiniz. Seminarlar və ya konferanslar kimi peşəkar tədbirlərdə iştirak etmək faydalı olacaq. Orada maraqlı tanışlar tapacaqsınız, münasibətlərdə problemlər yarana bilər. Lüzum olduğundan artığın istəyin, tələbi yol verilməzdir. İnadkarlıq etməyin. Həddən ziyadə özünə inan səhvlərə səbəb ola bilər. Emosional fon stabil deyil, sonuçları təxminləmək çətindir. Səfərlər yaxşı nəticə verəcək, həm əvvəlcədən planlaşdırılanlar, həm də son anda qərar verdiyiniz səfərlər. Romantik səfərlər xüsusilə yadda qalan olacaq. Sevdiyiniz insanla ələ vaxt keçirəcəksiniz. Hərçəng. Gün işgüzar görüşlər, gələcək əməkdaşlıqla bağlı məsələlərin müzakirəsi üçün münasibdir. Potensial tərəfdaşlarda yaxşı təəssürat yaradacaqsınız. Yaxşı sövdələşmələr mümkündür. Adi fəaliyyətlər həmişəkindən daha uzun çəkə bilər. Gözlənilməz gecikmələrə səbəb başqa insanların səhvləri ilə yanaşı, öz səhvləriniz də ola bilər, gərginliyin artacağı gündür. Sakitliyi və rəvan davranışı qorumaq çətindir. Bütün diqqətinizi bir işə yönəltsəniz, başqa mühüm məsələyə nəzarəti əldən verə bilərsiniz. Təhlükəsizlik təminatı ilə bağlı nigaranlıq yarana bilər. Güclü potensiala malik gündür. Ehtiyatlı davranın. Travma, zədə, qəza, yaxın ətrafdakı insanlarla münaqişə riski var. Çox güman ki, xoş bir xəbər yaxınlarınız üçün vacib olacaq. Evdə bəzi xoş hadisələr, ailə üzvləri ilə münasibətlərdə yaxşılığa doğru dəyişikliklər istisna edilmir. Şir. Günün əvvəlində intuisiyanıza qulaq asın. O, sizə ilk növbədə nəyə diqqət edəcəyinizi söyləyəcək. Başqalarının gücündən kənarda olan işləri yaxşı görəcəksiniz və bu, diqqətdən yayınmayacaq. Əvvəllər sizi qiymətləndirməyən və istedadlarınıza şübhə edənlər fikirlərini dəyişəcəklər. Münasibətləri aydınlaşdırmağa yönəlmiş söhbətlər mənasızdır, çünki hər tərəf öz fikrində qalacaq.
Endişe ve narahatlığınızı anlayan insan tapılmasa, sakit mekan seçin, yaradıcılık potensialınızı reallaştırmaya çalışın. Günün ikinci yarısı sizin için xüsusilə əziz olan insanla ünsiyyət için xüsusilə əlverişli olacaq. Romantik bir görüş yaxşı keçəcək, birlikdə harasa səyahət çox canlı emosiyalar verəcək. Xoş sürprizlər ehtimalı var. Qız, bugün başqaları ilə ünsiyyət sizdən çox səbir tələb edə bilər. Hamı sizi dərhal başa düşməyəcək. Ola bilər ki, ən sadə şeyi bir neçə dəfə izah etməli olacaqsınız. Ancaq sakit və xoş niyyətli olsanız, gərgin anlardan qaça və hamı ilə yaxşı münasibət saxlaya biləcəksiniz. Səhhətlə bağlı problemlər əhvalın dəyişməsi istisna deyil. Təmaslar və ünsiyyəti minimuma endirin. Bununla belə yeni perspektivlər və dedən məqamları nəzərdən qaçırmayın. Yeni planları düşünün, informasiya toplayın. Gün çətin işlər üçün münasibdir. İntuisiyanız sizə onlarla necə yaxşı davranacağınızı söyləyəcək. Enerjinizi xırda şeylərə sərf etməyəcəksiniz, diqqətinizi ən vacib işlərə yönəldəcək və tez uğur qazanacaqsınız. Günün ikinci yarısı alış-veriş və əməliyyatlar üçün münasibdir. Tərəzi. İşlər plana uyğun getməsən, narahat olmayın. Çox güman ki, gün sizə müstəsna dərəcədə xoş sürprizlər təqdim edəcək. İş üçün yaxşı olacaq. Bütün problemləri necə həll edəcəyinizi, mürəkkəb tapşırıqların öhdəsindən gəlməyin yollarını tez başa düşəcəksiniz. Səhvlərə yol verməmək üçün sayıq olun. Bütün diqqəti işə yönəldin və belə olarsa, gərəkli effekt əldə edə bilərsiniz. Günü məhsuldar, mənfəətli keçirməyə çalışın. Yaxın ətrafınızdakı insanlarla davranışda, söhbətlərdə emosional olmayın, onların xətrinə dəyməyin. Güzəşt və kompromislərdə xeyir var axşam saatlarında açıq havada gəzintiyə çıxın. Yaxınlarınızla ünsiyyət sizi sevindirəcək. İntuisiyanız başqalarının ruhunda nə olduğunu sizə xəbər verəcək. Sizə əziz olanları xoş anlamda təəccübləndirmək, sevdiyiniz insana unudulmaz sürprizlər etmək üçün bir yol tapacaqsınız. Axşam köhnə tanışlarınızla bağlı xoş xəbərlər olacaq. Əqrəb. Kənardan dəstək və başqasının məsləhəti olmadan tək başına öhdəsindən gələ biləcəyiniz işlərə diqqət yetirin. Peşəkar maraqları sizinkinə bənzəyən həmkarlar, rəhbərlik və digər insanlarla ünsiyyət bugün kifayət qədər stresli ola bilər. Mübahisələr ehtimal olunur və onlar bəzən xırda şeylər üzündən yaranacaq. Daxilən etiraz etdiyiniz, sizdə müqavimət hissi yaradan işi bugün görməli olacaqsınız. Önəmli gündür, səhvlərin perspektivdə ciddi nəticələri ola bilər. Hüquq və haqlarınızı kimsə pozursa müdafiə olunun. Qətiyyətli, amma təmkinli davranın. Mövqelərinizi qoruyun, əlaqə və münasibətləri, önəm verdiyiniz məqamları hifz edin. Şəxsi münasibətlər tamamilə fərqli olacaq. Və dostlar, ailə üzvləri və digər yaxın insanları mükəmməl başa düşəcəksiniz. Şübhəsiz ki, axşamı sizin üçün xüsusilə əziz olanlarla keçirmək istəyəcəksiniz. Oxatan. Sakitliyi saxlamaq asan olmayacaq. Bugün hər hansı bir hadisəni ürəyinizə yaxından götürən, başqa vaxt görmədiyiniz şeylərə kəskin reaksiya verə bilərsiniz. Ruhunuzda nə olduğu başqalarına həmişə aydın olmayacaq, ona görə də ünsiyyət həmişə asan olmayacaq. Lakin müsbət tendensiyaların təsiri get-gedə artacaq və axşama yaxın hər şey qaydasına düşəcək. Bugün nə isə köklü şəkildə dəyişməyə çalışmayın. Lakin yaşamın nişanə və siqnallarına diqqətli olun. Yaxın qohumlardan və ya qonşulardan biri ilə münaqişə riski var ev işləri və ya işdəki tapşırıqla tək başına məşğul olun. Qəfil həll variantı yeni ideyanın gəlməsi istisna deyil. Ezamiyyət, səfər, səyahət üçün əlverişli gün deyil. Gün maliyyə məsələlərinin həlli üçün münasibdir. Yaxşı sövdələşmələr mümkündür. Bəzi oxatanlar yeni gəlir mənbəyi tapacaqlar. Oğlaq. Gün mürəkkəb və ciddi işlər üçün əlverişlidir. Yaxınlıqda sizə kömək etməyə hazır olan insanlar olacaq, lakin ən vacib məsələlər hələ də öz həllini tapmalıdır. Vəziyyəti düzgün qiymətləndirəcəksiniz, illüziyalar qurmayacaq və buna görə də səhv etməyəcəksiniz. Peşəkar yüksəliş üçün imkanların olması mümkündür. Vəziyyətdən istifadə etmək vacibdir, özünü tənqid güclənir. Zahiri görkəm, görülən iş və ya ümumiyyətlə, sosial statusla bağlı narazılıq yarana bilər. Dəyişiklik, yenilik istəyi var, fəaliyyət sahəsində yenilənmə etmək olar.
Eyni məsələ ilə bağlı mövqeyiniz heç bir səbəb motivasiya olmadan dəyişə bilər. İstəklər nə qədər güclü olarsa, bir o qədər ehtiyatlı davranmaq gərəkdir. Yaxınlarınızla ümumi planları müzakirə etmək faydalı olacaq. Mübahisə üçün əsasların olması ehtimalı azdır, birgə hərəkətləri razılaşdırmaq asan olacaq. Dolça Gün yaxşı keçəcək. Əvvəllər sizi narahat edən problemləri və bir neçə ciddi məsələni həll etmək fürsəti yaranacaq. Boş yerə vaxt itirməyəcəksiniz, ən ciddi işlərdən başlayın və tez bir zamanda onların öhdəsindən gələcəksiniz. Ola bilsin ki, sizə yaxın olan birinin köməyinizə ehtiyacı olsun, rədd etməyin, mürəkkəb, qarışıq zamandır. Baş verənlər ciddi olaylardır. Yaşananlardan nəticə çıxarın. Hansısa nəticələrə gələrək sonucları təhlil əldə etməyə çalışarkən təmkinli və soyuqqanlı olun. İstiqamətləri dəyişmək, yeni yönlər seçmək vaxtıdır. Hansısa əlaqələri unutmaq, yaddan çıxarmaq gərəkdir, çünki qarşıda yeni mərhələ var. Evdə həmişəkindən daha çox narahatlıq ola bilər. Bəzi gözlənilməz xərclər yarana bilər. Ancaq xüsusilə narahat olmamalısınız, heç bir israfçılıq olmayacaq. Balıq Gün çox məhsuldar olacaq. Xırda şeylərə görə əsəbləşməyəcəksiniz, boş şeylərə vaxt itirməyəcəksiniz. İntuisiyanız sizə həqiqətən nəyin diqqətə layiq olduğunu söyləyəcək. Başqasının təcrübəsindən öyrənmək və ondan faydalanmaq bacarığı faydalı olacaq. Hərəkətlərinizə və sözlərinizə diqqət yetirsəniz, mənfi məqamları müsbətə çevirmək olar. Mühüm məsələlərin həllinə yaxın ətrafınızdakı insanları cəlb edə bilərsiniz. Axşam saatlarında yorğunluq hissi yaranacaq. Bu vaxtda mühüm heç nə planlaşdırmayın. Sadəcə dincəlin. Görüləsi işlər çox olacaq və gün ortadan sonra yəqin ki, biraz dincəlmək, özünüzü bərpa etmək üçün fasilə vermək istəyəcəksiniz. Xoşagəlməz söhbətləri, yaxınlarınızla ciddi məsələlərin müzakirəsini təxirə salmaq daha yaxşıdır. Əvvəllər sizi sevindirən və sizə müsbət emosiyalar bəxş edən asan və xoş fəaliyyətə vaxt tapın. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.